Şəfiyev isə göy geyimlə ringə çıxır. Hakim hər iki idmançını ringin mərkəzinə dəvət edir və onlara ümumi qaydaları bir daha xatırladır. Mübarizə başlamalıdır. Qeyd edim ki, Rabitə komandasının 5 idmançısı finala vəsiqə qazanıb və bu baxımdan Bakalovları hamıdan yaxşı nəticə göstərib. Bu klubun yetirmələrindən 6-sı Azərbaycan Kuboku uğrunda yarışların finalına çıxıb. Gilan və Rabitə klubundan hər birindən isə 5 idmançı finala qədər irəliyib. Neftçi klubunun 2 idmançısı Qəbələ və Ordu İdman klubu təşkilatlarının 1 idmançısı finalda Azərbaycan Kuboku uğrunda mübarizə aparacaq. İbrahim İbrahimov və Elmur Şəfiyev arasında görüşün ilk dəqiqəsi gedir. Mübarizənin əvvəlində İbrahimov zərbələr seriyası ilə daha çox diqqəti cəlb edir və indi onun güzünə vurduğu zərbələr də çox yaxşı təsir bağışlayır. İdmançının texniki hazırlıq səviyyəsi görünür. İndiki məqamda rəqibi ilə müqayisədə müəyyən qədər yüksəkdir, amma bu aldadıcı təsəvvürdə ola bilər. Hələ ki, Elnur Şəfiyev rəqibinin bu hücumlarına diqqətlə göz qoyur və qarşıdakı ikinci, üçüncü round ərzində onun da fəallığını gözləmək olar. Amma birinci roundda artıq sonluqda Elnur Şəfiyev dediyim kimi bu ehtimalları doğrultmağa başlayır və o da artıq yaxın məsafədə döyüşə diqqət yetirir. Yerə də güclü zərbələr endirir. Artıq hər iki idmançı açıq hücum üslubunda mübarizə aparır. Müdafiəyə o qədər də diqqət yetirilmir. Hər iki komanda Respublikamızın boks aləmində daha çox tanınan klublardan biridir. Rabitə İdman klubu artıq 10 ilə yaxındır ki, Azərbaycan boksunda öz yerini təsdiq edib və ötən illər ərzində bu klubun nümayəndələri təkcə Azərbaycan çempionatlarında yaxud da Respublika miqyaslı yarışlarda deyil, eyni zamanda beynəlxalq turnirlərdə, dünya və Avropa çempionatlarında, o cümlədən Olimpiya oyunlarında da yüksək nailiyyətlər qazanıblar. Elə təkcə Teymur Məmmədovla Cavid Çələbiyevi qeyd eləmirlər. Bu idmançılar da təşkilatın yetirmələri sayılırlar. Neftçi İdman Sağlamlıq Mərkəzi vaxtı ilə bu təşkilat belə adlanırdı. İndi isə onun adı dəyişilib və Neftçi klubu adlanır və bu komandanın nümayəndələri də tarixən, hələ keçmiş ittifaq dövründə də Azərbaycan boksunun ənənələrini yaradanlardan sayılırdılar və indi də bu təşkilatın ring ustaları Azərbaycan çempionatlarında bir qayda olaraq Rabitə, habelə Qəbələ və Bakalovları klubları ilə rəqabət aparır. Birinci raundda fraqmentlərin təkrarında da hər iki idmançının hücum üslubunda mübarizəsinə bir daha diqqət yetirdik və indi ikinci raund başlanır. İbrahim İbrahimov və Elnur Şəfiyev. Neftçi klubu və Rabitə klubu bu
Görüşdən sonra isə 56 kilogram çəki dərəcəsində mübarizə olacaq və həmin yarışda rabitə komandasının daha bir nümayəndəsi Fərid Ağamoğlanov belə Gilan klubundan Tural Əhmədov ringə dəvət olunacaqlar. Ümumiyyətlə, final döyüşlərində çox maraqlı mübarizə gözlənilir. 60 kilogram çəkidə Elvin İsayev ilə Albert Səlimov, belə 64 kilogramda Heybətullah Hacəliyev, eləcə də Lorenzo Sotomayor, 69 kilogramda Ramal Aslanov və Pərviz Bağırov, 75 kilogramda Nikolay Visilov və Kamran Şahsuvarlı, 91 kilogram çəki dərəcəsində Teymur Məmmədov və Əbdülqədir Əbdülqədirov və nəhayətən ağır çəki dərəcəsində Arslanbek Mahmudovla Kamran Mehdiyev arasında görüşlər də səbirsizliklə gözlənilir. Bu döyüşlərin də çox böyük maraq doğuracağını ehtimal eləmək olar. Belə ki, bu yarışlarda qalib gələn idmançılar, fərqlənən boksçular, bir daha xatırladıram ki, milli komandanın niyyətinə cavab olunacaq. Və milli komandanın məşqçiləri Kubalı mütəxəssis Otaniya, belə onun köməkçisi Azərbaycan Əhtar Məşqçisi Nəriman Abdullayev, belə ayrı-ayrı klubların mütəxəssisləri burada yarışları çox diqqətlə izləyirlər. Təbii ki, onların da rəyləri nəzərə alınacaq və bütün bunlar nəyə görədir? Birinci Avropa oyunlarında Azərbaycan Respublikasının ring ustalarının uğurlu çıxışlarını təmin eləmək, daha sonra isə Rio de Janeiro Olimpiadasına hazırlaşmaq. Məqsəd belə müəyyənləşdirilib. Və yarışlara maraq, dediyim kimi, son dərəcə böyükdür. Azərbaycan Boks Federasiyasının mütəxəssisləri və təşkilatın vitse-prezidenti Süleyman Mikayılov, eləcə də Rövşən Hüseynov Hakimlər Kollegiyasının sədri kimi bu yarışlarda iştirak edir və onlar da kənardan ringə göz qoyur və təbii ki, milli komandanın heyətinə ən layiqləri müəyyənləşdirməyə çalışırlar. Mübarizə davam edir və hələ ki, İbrahim İbrahimovla Elvin Şəfiyev arasında ikinci raundda elə bir maraqlı hadisə baş verməyib. Birinci raundda boksçular daha fəal idilər görünür. İkinci raundda hücumların azaldılması ilk növbədə boksçuların yorğunluğu ilə əlaqədardır. Görüş yenə də dayandırılır. İdmançılar indi 3-cü raunda hazırlıq görürlər. Siz 2-ci raunddan fraqmentlərin təkrarına baxın. Bu raund da doğrudur. Həm İbrahimov, həm də Şəfiyev zərbə endirirdilər. Lakin bu zərbələrin böyük əksəriyyəti rəqiblərinin qollarına, əlcəklərinə, çiyinlərinə dəyirdi. Buna görə isə xal verilmir. Sonuncu round başlanır. Hakim bildirir ki, İbrahim İbrahimovun üzü silinməlidir və görüş davam etdirilir. Fasilə zamanı idmançılara yardım göstərilərkən onların üzünə su çilənir və bu da yorğunluğu aradan qaldırmaq, qüvvəni bərpa eləmək məqsədi ilə edilir, görünür. Fasilə başa çatandan sonra boksçunun məşqçiləri bu amilə o qədər də əhəmiyyət verməyiblər, lakin referilər burada hər bir xırdalıqlara da çox böyük diqqət yetirirlər. Əslində bu xırdalıq deyil, mübarizənin ümumi gedişinə təsir göstərə bilən amillərdən sayılır.
Yenidən İbrahimov hücumdadır. Şəpəki zərbələrlə rəqibini geri müdafiə çəkilməyə məcbur edir. Üçüncü raundda boksçular o qədər də fəal deyillər və yorğunluq əlamətləri özünü açıq-aşkar büruzə verir. Hakim stop komandası verir. Belə ki, Şəfiyev başını xeyli aşağı əyərək hücum etmişdi. Bu isə qaydalara zid hərəkətdir. Belə ki, idmançı müəyyən bir məqamda dikələn an rəqibinə başı ilə zədə yetirə bilər. Hakimlər ilk növbədə bu amili nəzərə alaraq boksçuların başı əyri halda hücum etməsinə imkan vermirlər. Əgər bu hal bir neçə dəfə təkrar olsa, o zaman boksçuya xəbərdarlıq da edilə bilər. Mübarizənin başa çatmasına yarım dəqiqədən də az qalır. Hər iki boksçu artıq əl qol ata-ata hücuma keçməyə çalışır. Hiss olunur ki, hər iki idmançı yorulub və artıq hücum etməyə onların heç birinin taqəti qalmıyor. Bununla belə sövq təbii istər-istəməz yenə də qollarını irəli atmaqla hər halda müəyyən xal qazanmağa ümid bəsləyirlər və elə bu yolla da görüş başa çatdırıldı. Beləliklə, 52 kilogram çəki dərəcəsində İbrahim İbrahimovla Elnur Şəfiyev arasında mübarizə bitdi. İndi hakimlərin rəyini gözləmək lazımdır. Hər halda birinci raundda İbrahimovun qazandığı müəyyən üstünlük ona ümumi qələbə də qazandıra bilər. İkinci, üçüncü raundlarda Elnur Şəfiyev mübarizəni bərabərləşdirdi və hər iki idmançı artıq bir-birinə tən gələn boksçu təsiri bağışlayırdı, amma dediyim kimi burada yalnız birinci raundda. Bəli, Elnur Şəfiyev bu görüşü qələbi ilə başa vurdu. Rabitə klubunun yetirməsi ümumi hesabda qələbə qazandı. 29-28 ikinci raundda məğlub oldu. Həmin hesab yenə təkrar edildi. Üçüncü raundda da yenə 29-28 bu dəfə artıq Elnur Şəfiyev qələbəni təmin etdi. Beləliklə,